15 yaşında bir münaqişələr olur həyatında və xəyal elədiyi həyatla real həyat üst-üstə düşmür, xəyalları puç olur və 15 yaşında içi ölür o insanın. O uşağın, o gəncin 15 yaşında içində nələrsə bitirir, qutardı onun içində. Bu ya 25 yaşında olur, bu ya 35 yaşında olur. Bir münaqişələr baş verir və o münaqişəsiz həyat təsəvvür edirdi özündə. Amma münaqişəli həyat çıxdı ortaya. Münaqişəsiz həyat təsəvvür edirdi deyə xəyalları bu idi və xəyalları ilə real yaşadıqları üst-üstə düşmədi deyə iç dünyası ölür həmin vaxt. Həyata belə baxan insanlar 15-də ya 25-də ya 35-də ölürlər, 70 yaşında dəfn olunurlar. Çox insanlar var cəmiyyətdə 15 yaşında, 20 yaşında ölüb içərləri, amma 60 yaşında, 70 yaşında dəfn olunurlar.